Neynesin cemaat propkalarda? Adam olur narahat propkalarda. Bu tıxaçdan nə oğlan evinə gedə bilirik, nə qız evinə. Gəl bir dənə öpüm gedim. Ha? Kişi qısqanar deyirsən. Bizə işi qurmusan, keçmişən aşıqlıq. Yox, hə, daha. Ay, bugünkü məclisin şanı şöhrəti, xoş gəlmişsən bu meydana tazə bəy. Bəy tərif olardı həmişə. Elə deyil. Sənə deyilsinlər, ay, qosaq, nə bil. Qaçırtmışam. Vermirdilər qaçırtını. Sevgi sevən mərd olur. Bəli. Ata olan seçər ağı qaradan. Heç doyarmı ata gözü baladan? Hər həftənin bazar günü saat 20:30-da Azad Əlizadənin təqdimatında toyumuz olacaq. Verilişin sponsorları: Blissland Əyləncə Mərkəzi və Həyat Restoranı.